Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İki məntəqənin nəticələri ləğv edildi, rəsmi. Sentyabrın 1-də keçirilmiş Milli Məclisə növbədən kənar seçkilərdə 78 saylı Lənkəran kənd seçki dairəsinin 2 seçki məntəqəsində qanun pozuntusu qeydə alınıb. NES 24 az xəbər verir ki, bununla bağlı Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında məsələ müzakirə edilib. İSK-nın ekspert qrupunun üzvü Baxşeyiş Əskərovun təqdimatına əsasən, həmin dairədən qeydə alınmış deputatlığı namizəd Əzizov Əzizxan İmanoğlu bu şikayətlərlə MİSK-ə müraciət edib. Səsvermə günü seçki məntəqələrində baş vermiş pozuntularla bağlı sosial şəbəkələrdə yayılan görüntülərdə və sənədlərdə uyğunsuzluq aşkarlanıb. 42 saylı məntəqədə çəkildiyi deyilən görüntülərə baxarkən aydın olub ki, belə bir məntəqə olmayıb. Dairənin 29 və 32 saylı seçki məntəqələri istisna olmaqla digər məntəqələrdə pozuntu aşkarlanmayıb. Ona görə də həmin məntəqələrdə seçkinin nəticələri ləğv edilib. MSK üzvü qeyd edib ki, dairədəki 53 seçki məntəqəsindən ikisinin nəticəsi etibarsız sayıldığından dairənin ümumi nəticələrinin ləğv edilməsinə hüquqi əsas yoxdur.